Bütün Azərbaycana, Meksikadan salam olsun. Buradan mənim şikayətim var. Şikayətim Daxili İşlər Nazirliyinin aidiyyatı qurumlarına və Dövlət Sərhəd Xidmətinin aidiyyatı qurumlarınadır. Bir neçə gün bundan əvvəl bu şəkildə göstərdiyim insan sərhədçi adı ilə girib məni təhqir etdi. İndi sizə mən bütün onların video kaydına qədər qoyacağım ki, baxasınız həmin insana. Hətta mən ona xəbərdarlıq edirəm. Deyirəm, sən mənim ailəmi niyə təhqir edirsən? Mən Azərbaycan pəhlivanıyam. Mənim anam əziyyət çəkib məni böyüdüb. Mən Azərbaycan bayrağın, adın, ata sənətin, pəhlivan sənətini yaşadıram Meksikada və başqa ölkələrdə. Bu insan isə hərbiçidir, bilmirəm nədir. Mənə deyir ki, mən qaziyəm, yaxşı eləyirəm. Sonra deyir ki, sənə avtomatla, hamısını qoyacam səsi, avtomatla səni güllələyərəm. Mənim başım çıxmır. Beləncə insan əgər hərbidirsə, hərbidə niyə işləməlidir? Yəni bu öz vətəndaşını düşmən kimi görürsə, mən Azərbaycana düşmən deyiləm. Bunlar məni düşmən kimi görür. Ya da mənim əgər günahım varsa, mənim anamın günahı yoxdur. Xahiş edirəm buradan aidiyyatı qurumlara səslənəm. Bu insan haqqında qanuni tədbir görəsiniz. Yəni sizdən həqiqətən xahiş edirəm. Mən Çingiz Pəhlivan. İndi isə videoya baxın. Çıxmışam, neynəmişəm, bu mənim problem. Sən mənim var yoxumu niyə söyürsən? Sənin xəbərin var bu söyüşə görə adamı neynirlər? Bilirsən sən? Neynirlər? Nə ola bilər? Mən heç mən birbaşa bu canlıdan sonra cənab General Vilayət Eyvazova müraciət edəcəm. Tanırsan? Cənab General Vilayət Eyvazovu, Daxili İşlər Naziri. Hamısını tanıyıram. Ay sağ ol. Sən o söydün o var yox söyüşünə görə o Vilayət Eyvazova mən müraciət edəcəm. Şikayət edəcəm səndən. Cavab verə biləcəksən ona? Yox, görüm sənət verəcəm mən. Görüm sənət tanıyıram. Heç bir şey, özdə vayenli işləyirsən. Sən bilirsən də, yəni hərbiçisənsə sən o söyüşü söyməli deyilsən. Sənin evdə anan, bacın yoxdur, sərhədçi. Evdə sənin anan, bacın, arvadın yoxdur. Nə sən mənim anamı söyürsən, var yoxunu söyürsən? Sənin nə pisliyim deyil. Çox şey getmə. Toxun çatır, bəri bax. Mənə üzbəyiz gələ, sən ağzı qaşıyım. Yox, mən Meksikadayım. Səndən üzbəyiz gələrəm də o tərəfə keçərəm. Sən prosta eşidirsən mənə, mən Baraskoy söhbət eləmirəm. Sən mənim sualıma cavab ver. Mənim anamın var yoxumun günahı nədir? Sən mənim anamı söyürsən. Uzaqdasan, bilə danışsan. Allah'ın olsun, bax, üzbəyiz gəlmənə mən kuramız bəri bax, deyirəm. Bütün mağazini 30 dənə güllər doldurum cələ alır. 30 dənə güllər doldurum cələ alır. 30 dənə güllər doldurum cələ alır. Sən kimsən abi? Sən xəbərin var ki, sən bu danışdığın sözlər hamısı cinayət tərkibli söhbətlər edirsən. Sən mənim güllərlə hədəliyirsən. Heç bir tərkibi yoxdur. Sən indi üzümü göstərə... Görsən sən necə Azərbaycanlısan? Kimsən var yox bu? Sən peysərsən. Buradan bir daha Daxili İşlər Nazirliyinə yenə də müraciət edirəm. Və özünüz gördüyünüz kimi, bilmirəm, bu hərbidə işləyir, harada işləyir. Gət deyirsə, güllələyərəm. Yəqin ki, bunun evində silahı da var. Yəni, silahı olmayan adam bu sözü deməz. O kimdir ki, məni ölümlə təhdid edir və məni canlı yayımda söyür. Xahiş edirəm, bunun haqqında qanuni tədbir görəsiniz. Burada bir maşın nömrəsi qoyuram. Bu maşın nömrəsinə olan insan onun tanışıdır. Ondan əlaqədə olan adamdır. Yəni, tapbağa sizə kömək olacaq. Özümdə sabiq polis nəfəri olmuşam. Xahiş edirəm, bir daha deyirəm, bunun haqqında qanuni tədbir görəsiniz.